Bakıda və Abşeron yarımadasında iyulun 16-dan 17-si səhərədə şimal-qərb küləyinin 15-18 metr saniyə arabir 20-25 metr saniyədə gücləniciyi gözlənilir. Hidrometeoroloji proqnozlar bürosunun direktoru Gülşad Məmmədovanın oxu 24.com-a verdiyi məlumata görə iyulun 16-si əsasən səhər və axşam 17-də arabir yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində leysan xarakterli intensiv olacağı ehtimalı var. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-8 aşağı enərək 17-də gündüz 22-27 isti olacaq. Azərbaycanın rayonlarında bir neçə gün davam edən mülayim hava şəraitindən sonra iyulun 16-si qərb rayonlarından başlayaraq 18-dək ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi, arabir leysan xarakterli yağış yağacağı gözlənilir. Qərb küləyi arabir 15-20 metr saniyə, ayrı-ayrı yerlərdə arabir 23-28 metr saniyədək güclənəcək.